Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bugün 6 aprel tarixində keçirilmiş 9-cu siniflər üçün OTK-nın son sınağının izahını verəcəyik. Bəli, bu OTK-nın artıq sonuncu sınağıdır. Keçək sınağımızın izahına. Birinci sualdan başlayaq. 3 çıxılsın 12a kvadratı çoxhədlisini vuruqlara ayırın. Birinci sual. Gəlin 3-ü ortaq vuruq çıxardaq. İçəridə qalacaq 1 çıxılsın 4a kvadratı. Biz də bilirik ki, 3 vurulsun, 1 çıxılsın. 4a kvadratında 2a-nın kvadratı şəklində yazsaq, 3 vurulsun, 1 çıxılsın, 2a, 1 üstə gəlinsin 2a şəklində yaza bilərik. Bu birinci sualımız, cavabımız oldu. D variantı. İkinci sualımıza keçək. İkinci sualda deyir ki, A və B hadisələri üçün Y bölü X nisbətini tapın. A hadisəsinin baş verməsi ehtimalı 0,28-dir. Baş verməməsi ehtimalı Y-dir. Biz bilirik ki, bunlar bir-birini tamamlayan hadisələrdir. Əlbəttə ki, 0,28 ilə Y-in cəmi bizə verməlidir 1. O zaman bu cəmin 1 olması üçün Y-imiz olmalıdır 0,72. 0,72. Həmçinin B hadisəsində baş verməsi ehtimalı X-dır, baş verməməsi ehtimalı 0,76-dır. Əgər baş verməməsi ehtimalı 0,76-dırsa, baş verməsi ehtimalı da 0,24 olacaq. Bizdən istəyir X, Y cəmini, daha doğrusu Y bölü X nisbətini, yəni 0,72 bölünsün 0,24. Bu da əlbəttə ki, olacaq 3. Cavabımız olacaq D variantı. Bu da öz yerində. Keçək növbəti sualımızın izahına. Növbəti sualımız 3 nömrəlidir. Bir üzünün diaqonalı 4/2 santimetr olan kubun yan səthinin sahəsini tapın. Biz bilirik ki, kubun yan səthi əlbəttə ki, bir kvadratdır. Bizdən də onun bir üzünün diaqonalını verib, heç kub çəkməyə ehtiyac yoxdur. Bir üzünün diaqonalı kvadrat olduğuna görə, gəlin bir kvadrat çəkək. Tutaq ki, bu bir kvadratdır. Əgər 4/2-dirsə, biz bilirik ki, onun tərəfi 4-dür. Bu tərəfi də 4-dür. O zaman bir üzün sahəsi olacaq S bərabərdir 4-ün kvadratı, yəni 16 və yaxud elə diaqonaldan 4/2-nin kvadratı böl 2 kimi tapa bilərdik. 16. Bizdən də istəyir yan səthinin sahəsi. Yan səthi də 4 dənə kubdur. Onun üçün də S-yanı tapmaq üçün biz 4-ü vuracağıq 16-ya. Yəni cavabımız olacaqdır 64. Bir kubik rubik düşünüb onun ətrafında hərəkət eləyə bilərsiniz. 34 nömrəli sualın izahına keçək. Cavabı da qeyd eləyək. Cavabımız olacaq A variantı. 34 nömrəli sual. 6/1 hissəsi dolu olan çənin boş qalan hissəsinin həcmi dolu hissəsinin həcmindən neçə dəfə çoxdur? Uşaqlar, çənin 6/1 hissəsi doludursa, 6/1 hissəsi doludursa, belə çıxır ki, 6/5 hissəsi nədir? Boşdur. 6/5 hissəsi boşdur. Bizdən deyir ki, boş hissə dolu hissədən neçə dəfə çoxdur? Onun üçün 6/5-i bölməliyəm 6/1-ə. O zaman 6/5 vurulsun 1-də 6. Yəni 6-lar ixtisar getdi, cavab qaldı 5. Cavab olacaq D variantı 5 dəfə çoxdur. 35 nömrəli sual da toplu sualdır demək olar ki, topluda var bu sualdan. Kifayət qədər asan bir sınavdır. 402-nin kvadratı çıxılsın, 398-in kvadratı bölünsün 800. Surətə əlbəttə ki, mən kvadratlar fərqi düsturunu tətbiq eləyərəm. Kvadratlar fərqi düsturunu tətbiq eləyərəm. Gəlin sualları belə yanda kiçildək ki, misalımız üçün kifayət qədər yer qalsın. O zaman 402 çıxılsın 398. 402 üstə gəl 398 olar. Bu da bölünsün 800-də. Mən bilirəm ki, bu 800 verəcək. O zaman bunlar getdi. 402-dən də 398 çıxanda qalacaq elə 4. Cavabımız olacaq 4. A variantı. Keçək növbəti sualımıza.
36 nömrəli sual. 36 nömrəli sualda nə deyilir? 60 ədədinin 60% A ədədinə bərabərdir. Gəl tapaq. 60-ın 60%-ni tapmaq üçün 60-ı 60-a vurub 100-ə böləcəm. Bu da eləyəcək əlbəttə ki 36. Deməli A-mız elə 36-dır. 80 ədədinin 80% isə B ədədinə bərabərdir. Bu da çox sadə. 80 ədədinin 80%-ni tapaq. Yəni 80 vur 80 böl 100. Buradan da alınacaq 64. Deməli B-miz də nədir? 64-dür. Bizdən də istəyir kök altında A üstəgəl B-ni. Yəni kök altında 36 üstəgəl 64-dür. Bu da eləyəcəkdir kök altında 100. Buradan da çıxar nə? 10. Cavabımız olacaq elə 10A variantı. Bu qədər sadə bir sual. Keçək 37 nömrəli sualın izahına. Görək 37 nömrəli sualda nə deyir? Deyir ki, bu da toplu sualına bənzəyir, amma müəyyən qədər çətinləşdirilib. M bərabərdir. ABC üstündə xət üstə gəlinsin. BAB üstündə xət üstə gəlinsin. CCA. Ədədi üçün doğru ifadələri müəyyən edin. Gəlin açaq bildiyimiz qayda ilə. Əlbəttə ki 100A üstə gəl 10B üstə gəlinsin C üstə gəlinsin 100B üstə gəlinsin 10A üstə gəlinsin B 100C üstə gəlinsin 10C üstə gəlinsin A. Biz buradan nə alırıq? Alırıq ki, daha doğrusu alarıq ki, M bərabərdir. A-ları bir yerə yığsaq, 100A, 10A, bu da A. Eləyəcək ümumən 111A. Sonra B-ləri bir yerə yığsaq, 10B, 10B, 100B, bu da B. Yenə də eləyəcək 111B. Yenə də eləyəcək 111B. Üstə gəlinsin. Daha doğrusu üstə gəlinsin 111B. Yəqin ki elə C-də də. Bəli, C-də də olur 111C. Sadə. O zaman alacağıq 111-i ortaq vuruq çıxartsaq. Alacağıq kök altında. Daha doğrusu kök altında nə idi? Mötərizə daxilində A plus B plus C. Aha. Bizə deyilir ki, deməli M ədədini biz tapdıq belə bir. M ədədini biz tapdıq belə bir ədəd. Bizə deyilir ki, 9-a qalıqsız bölünür. Uşaqlar, 9-a qalıqsız bölünməsi üçün 111 9-a qalıqsız bölünməlidir. 111 də 9-a qalıqsız bölünürmü? Xeyr, bölünmür. Çünki, bəli, bölünmür. 111 9-a qalıqsız bölünmür. Deməli, birinci doğru deyir. 37-yə qalıqsız bölünür. Gəl baxaq. Gəlin baxaq. Əgər burada vuruqlardan biri, yəni bu qarşıdakı 111 37-yə bölünürsə, deməli ki, ədəd 37-yə bölünür. 111 bölünürmü 37-yə? Səhv eləmirəmsə bölünür, bəli, 3 dəfə. Deməli 2 doğrudur. Və 3-ə qalıqsız bölünür, bəli. 1 üstə gəl, 1 üstə gəl, 1 eləyir 3. 3 də 3-ə bölündüyü üçün deməli bu ifadə özü də 3-ə bölünür. Doğrudur. 2 və 3 cavab C variantı. Yəni 1 üstə gəl 1 111-in rəqəmləri cəmidir. 38-də görək nədir? 38-də deyir ki, kökdə 2 ədədinin kəsr hissəsi A ədədinə bərabər olarsa. Uşaqlar, kökdə 2-nin kəsr hissəsini tapmaq üçün biz kökdə 2-dən əvvəl və kökdə 2-dən sonra kök çıxan ədədləri yazırıq. Biri 1-dir. Kök altında 1-dən gedir söhbət. Biri də 4-dür. Ondan da nə çıxır? 2 çıxır. Müsbət ədəd olduğu üçün kökdə 2-dən 1-i çıxacaq. Yəni bunun kəsr hissəsi, kökdə 2 kəsr hissə belə yazılır, yəqin ki bilirsiniz. Olacaq kökdə 2 çıx 1. Kökdə 2 çıx 1. Bizdən də deyilir ki, 2 çıxılsın kökdə 2, A çıxılsın 1. Yəni bu kəsr hissə elə A-ya bərabər idi də. A çıxılsın 1, A-nın da yerinə gətirib nə yazacağım? Əlbəttə ki bu kəsr hissəni, yəni kökdə 2 çıx 1-i. Yəni kökdə 2 çıx 1, A-nın yerinə yazdım. Bir dənə də çıxılsın 1 burada misalın özündə var. Olacaq belə. 2 çıxılsın kökdə 2, məxrəcdə də alınır. Kökdə 2 çıxılsın 2. Yəni bunlar əks ədədlərdir. Bunları da bir-birinə böləndə qalacaqdır -1. Cavab olacaq D variantı -1. Bu da belə.
Keçək 39 nömrəli sualın izahına. 39 nömrəli sualda nə deyilir? ABC üçbucağında, gəlin əvvəlcə bir ABC üçbucağı çəkək. Biraz əyri alındı. ABC üçbucağında, tutaq ki, doğrudur bu. A, B, C-ni qeyd eləyək. Buradan MN-i verib mənə nə? Bu olsun bir MN. ABC üçbucağında MN AC-yə paraleldir. Oxşarlıqla bağlıdır. MN AC-yə paraleldir. Okey. Olsun. MN-in AC-yə nisbəti 2/3 kimidir. Yəni MN 2K-dır. AC isə 3K-dır. Bitdi getdi. Burada 2 dənə oxşar üçbucaq var. Biri üçbucaq. Paralel olduğu üçün uşaqlar bu bucaqlardan gəlir də. Yəni bucaq-bucaq əlamətinə görə. Baxın. Buradakı bucaqlardan gəlir. Gəlin göstərək. Alfadsa bura da alfadır. Çünki MN ilə AC bir-birinə paraleldir. Məsələn, bura bir qammadsa, bu hissə də bir qammadır. Kiçik alınsa da. Aha, üçbucaq MBN və üçbucaq ABC oxşardılar. Oxşardılar. O zaman uşaqlar MN-in AC-yə nisbəti MN-in AC-yə nisbəti BN-in BC-yə nisbətinə nədir? Bərabərdir. Bitdi, getdi. Bu qədər sadə. 2K bölünsün 3K bərabərdir. BN-in yerinə 4 yazacağım. Məndən də bir saniyə. NC-ni istəyir. Lap gözəl. İstəsin NC-ni. Biz BC-ni tapandan sonra NC-ni asanlıqla tapacağıq. Burada da yazaq BC. K-lar getdi. Buradan 1, buradan 2. İxtisar apardım birbaşa. BC bərabərdir nəyə? 6-ya. BC 6-ya bərabərdir. Uşaqlar, BC ümumən 6-dır. BN-i 4 veribsə, NC də qalacaq 2. NC də qalacaq 2. Cavab olacaq elə Y variantı. Cavab olacaq elə Y variantı. Keçək digər suallarımızın izahına. Görək ki, digər suallarımızda nə deyir? Baxaq. 40 nömrəli sual. Deyir ki, 60 dərəcəli mərkəzi bucağa uyğun dairə sektorunun sahəsi 24 pi kvadrat santimetr olarsa dairənin sahəsini tapın. Gəlin baxaq. Uşaqlar, 60 dərəcəli mərkəzə bucağa uyğundursa alfa 60-dır. Alfa 60-dır. Dairə sektorunun sahəsini də verib mənə nə? S-i də verib 24 pi. Mən də bilirəm ki, dairə sektorunun sahəsi pi r alfa bölünsün 360 düsturu ilə tapılır. 360 düsturu ilə tapılır. Bəli. O zaman mən nə edəcəm? Yazacağım S bərabərdir pi r alfa bölünsün 360. Əslində çox sadədir. Yəni onu da bildirim ki, sınaq kifayət qədər sadə bir sınaqdır. Ümid eləyirəm ki, imtahan da belə olar. Ümid edirəm imtahan da belə olar. Yəni uşaqlar üçün yaxşıdır ən azından belə olması. Bu şəkildə. Bu belə. Keçək sualın davamını yazmağa. Deməli, burada biz yazdıq nə? Pi r kvadratı alfa bölünsün 360 sektorun sahəsini yazdıq. Aha, S aparıb qoyaq yerinə 24 pi. Pi vurulsun r kvadratı. Burada kvadrat yazmağı unutmuşam. Vurulsun alfanın yerinə 60 bölünsün 360 dərəcə. Birbaşa ilə buradan ixtisar aparaq. Burada 1 qalacaq, burada 6 qalacaq. Sonra çarpaz vursam, tənasüb kimi 6 vurulsun 24 pi bərabərdir. Nəyə? Bərabərdir pi r-in kvadratına. Pi'lər buradan getdi. Qaldı r kvadratı bərabərdir. 6-nı 24-ə vuranda 144-dürsə, r də buradan çıxacaq 12. R də olacaq 12. Cavab A variantı. Çox sadə bir sual. 41 nömrəli sual. 41 nömrəli sualda deyir ki, kök altında 2 çıxılsın. Kök altında 6 çıxılsın. Kök altında 2. Kök altında 3 üstə gəlinsin 1. Kvadrat köklərlə bağlı belə bir sualdır. Gəlin belə eləyək. Kök altında 6-na yazaq belə. Kökdə 2,
vurulsun kökdə 3 çıx 1 kimi. Yəni kök altında altını kökdə 2 vur kökdə 3 yazıram. Sonra kökdə 2-ni ortaq çıxardıram. Burada da qalacaq nə? Kökdə 3 üstə gəl 1. Bu da öz yerində. Və mən baxsam bu hissəyə görərəm ki, burada bir kvadratlar fərqi düsturu yaranıb. Yəni olacaq belə. Kökdə 2 vurulsun kökdə 3-ün kvadratı çıxılsın 1-in kvadratı. Bitdi getdi. Yəni kökdə 2 vurulsun kökdə 3-ün kvadratından elə 3 qalır. Yəni 3 çıxılsın 1. Buradan da 2. Ümumən cavab alınır 2 kök 2. 2 kök 2, yəni cavab olacaq A variantı. Keçək növbəti 42 nömrəli suala. 42 nömrəli sualda çox sadə bir sualdır. Şifahi sualdır hətta. Hipotenuzu kökdə 21 cm olan, gəlin bir düzbucaqlı üçbucaq çəkək. Müəllim nə ehtiyac vardı? İnanın ki, hipotenuzun yerini bilməyən uşaqlar belə var da yəni. Kökdə 21. Katetlərindən biri də tutaq ki, bu kökdə 5-dir. Bizə deyir ki, digər katetin uzunluğunu tapın. Burada bir x desəm, olacaq kökdə 21-in kvadratı çıxılsın. Kökdə 5-in kvadratı bərabərdir x-in kvadratına. Yəni 21 çıxılsın 5 bərabərdir x kvadratı. X kvadratı bərabərdir 16. Oradan da x çıxar 4. Bitdi getdi. X olacaq 4. Digər katetimiz 4. Cavab olacaq D variantı. Keçək növbəti sualımıza. Növbəti sualımızda nə deyilir? Deyir ki, 43 nömrəli sual. Müxtəsər məlumat üsullarla sanki çox sual gördüm bugün. A plus B bərabərdir 8-ə. A vur B də bərabərdir 3-ə. Məndən A kvadrat üstə gəl B kvadratını istəyir. Mən A kvadrat üstə gəl B kvadratı üçün belə bir köməkçi düstur demişəm. Və yaxud elə özünüz də çıxara bilərsiniz. Yəni bunu heç deməyə belə ehtiyac yoxdur da. A çıxılsın B-nin, daha doğrusu A üstə gəl B-nin kvadratı çıxılsın 2AB. Elə bu müxtəsər məlumat üsulundan alınır. Bitdi getdi. Yəni A üstə gəl B-nin yerinə yazıram. 8-in kvadratı çıxılsın 2 vurulsun. AB-ni də gətirib yazıram 3. Olur nə? 8-in kvadratı 64 çıx 6 58. 58 cavab oldu C variantı. Keçək növbəti sualımız 44 nömrəli sual çoxluqlarla bağlı. A, B, C çoxluqları üçün şifrlənmiş hissənin uyğun ifadə yazın. Uşaqlar, şifrlənmiş hissəyə uyğun ifadə elə buradan görünür də. Buradan görünür ki, bura A-dır, bura B-dir. Burada bir C-dir. Məndən bu şifrlənmiş hissəni istəyir. İndi tam rəngləyə bilməyəcəm, vaxt getməsin. Bu şəkildə. Məndən bu hissəni istəyir. Mən görürəm ki, əslində A ilə B birləşmək istəyib. A ilə B birləşmək istəyib. Amma C gəlib bunların ikisindən də bir dişlək qopardıb. Belə düşünün. C gəlib bir dişlək qopardıb da. Belə normal. A birləşmə B. Fərq C. Cavab olacaq nə? Cavab olacaq A variantı. A birləşmə B fərq C. 45 nömrəli sual sistem tənlikdir. 3x çıxılsın y bərabərdir 3. 2x plus 3y bərabərdir 13. Mənə deyir ki, x üstə gəl, y-i tapın. Nə eləyərəm? Nə eləyərəm bunun üçün? Əlbəttə ki, mən belə eləyərəm. Birinci tənliyin hər iki tərəfini vuraram 3-ə. Vuranda 3-ə alınır belə. 9x çıxılsın 3y bərabərdir 9. İkinci tənliyi heç nəyə vurmağa ehtiyac yoxdur. 2x üstə gələnsin 3y bərabərdir 13. Sonra mən bunları tərəf-tərəfə toplayaram. Tərəf-tərəfə toplayanda əlbəttə ki, bu 3y-lər gedəcək. Qalacaq nə? 9x ilə 2x-in cəmi eləyir 11x. 9 ilə də 13-ün cəmi 22. Biz buradan x-i tapırıq nə? X-i tapırıq 22 böl 11, yəni 2. X 2-dirsə, bu tənlikdə gətirib yerinə qoysaq, yazaram. 3 vur 2, çıx y bərabərdir 3-dür. Belə çıxır ki, elə y-in özü də nə imiş? Y-in özü də 3 imiş. Məndən nə istəyir? X üstə gəl y cəmini. Bunları toplasaq, 2 üstə gəl 3, olacaq 5. Bu qədər çətin olmayan bir sualdır, yəni. A variantı. Keçdik növbəti sualımıza. 46 nömrəli sual. 46 nömrəli sualı 6-cı sinif uşaqları rahatlıqla işləyir, yəni 46
nömrəli sual. Gəlin baxaq. 46-da görək nə deyir. Deyir ABC natural ədədləri üçün A-nın B-yə nisbəti 2/3 kimidir. Burada bir nüansı var. Adətən uşaqlar onu çaşdırırlar. B-nin C-yə nisbəti 4/5 kimidir. B-nin C-yə nisbəti 4/5 kimi olarsa A plus B plus C cəminin ən kiçik qiymətini tapın. Yaxşı. Bizdən istəyir ə2q A üstəgəl B üstəgəl C. Biz burada baxsaq görərik ki, burada nüans nədir? A-mız 2K-dır əlbəttə ki. B-miz nədir? B-miz 3K-dır. İndi buradan tapanda biz B-ni tapırıq 4K, C-ni tapırıq 5K. Ay müəllim, necə olur ki, burada B 3K-dır, burada 4K-dır. İndi hansını götürək? Uşaqlar, bu problemi yaşamamaq üçün gəl onlar üçün ortaq məxrəc tutaq. 12. O zaman bunu vuraram 3-ə. Ya qırmızı ilə yazaq. Bunu vuraram 3-ə, bunu vuraram 4-ə. Əlbəttə ki, mən burada 4-ü 3-ə vurmuşamsa, mütləq onun aşağısındakini də vurmalıyam. Bunun yuxarısındakini də 4-ə vurmalıyam. Yəni, A-nı da vurmalıyam, C-ni də vurmalıyam. Buradan A-nı alıram 8K. B-ni də alıram 12K. Yenə B-ni 12K bərabərləşdirdim. C-ni də alıram 15K. Bitdi, getdi. Məndən bunların cəminin nəyini istəyir? Ən kiçik qiymətini. Sadə. A-nın yerinə gətirib yazıram 8K. Biraz yuxarıdan yazaq. B-nin yerinə yazıram 12K. C-nin yerinə yazıram 15K. Cəmləri eləyir 35K. Ən kiçik qiymət dediyinə görə mən K-ya əlbəttə ki 1 verəcəm. O zaman olacaq 35. Cavab olacaq 35, 46-da. A variantı nə idi? Cavab 35. Keçək 47-yə. Görək 47-də nə deyir? A parametrinin hansı qiymətində n vurulsun, n bərabərdir 4 vurulsun 21 üstü A ədədinin 18 sadə vurğu olar. Keçək. Gəlin baxaq. N bərabərdir 4 vurulsun 21 üstündə A. Bu misallar məşhur suallardır. Demək olar ki, çox tez-tez istifadə olunur. Əlbəttə ki, mən 4-ü 2/2 şəklində nə etməliyəm? Yazmalıyam. Məndən sadə vurğuların sayını istəyir. Sadə vurğuların sayını istəyirsə 2/2 şəklində yazmalıyam. 21-i də uşaqlar sadə vurğuların hasili şəklində, yəni 3 vurulsun 7 üstündə A kimi yaza bilərəm. Onda alınacaq belə. 2 vurulsun 2 vurulsun 3 üstündə A vurulsun 7 üstündə A. Mənə deyir ki, 18 dənə sadə vurğu olar. Sadə vurğular deyəndə mən bunların qüvvətlərini nə etməliyəm? Toplamalıyam. 1 üstəgəl, 1 üstəgəl, A üstəgəl. A bərabər olmalıdır nəyə? 18-ə. Biz buradan hesablasaq A-nı görərik ki, A-mız çıxar elə 8. Deməli, A-nın hansı qiymətində? 8 qiymətində bunun 18 sadə vurğu olar. Uşaqlar bunu sadə bölən, müxtəlif sadə vurğuyla qarışdırır. Sadəcə 18 dənə sadə vurğu olsun deyir. Nə müxtəlif demir, nə bir şey demir. 18 sadə vurğu olsun A-nın 8 qiymətində. 48. Bəli, məşhur çevrənin tənliyi ilə bağlı gələn sual. Çox məşhur sualdır. Demək olar ki, hər il düşür bu sual. Yəni, ya 9 buraxılış, ya 11 buraxılış hər hansısa birinə düşür. Çıxılsın 12y, çıxılsın 4. Ona görə də deyirəm tam kvadrat öyrənmək lazımdır. Məsələn, funksiyada təpə nöqtəsinin koordinat tapanda düsturu əzbərləməkdənsə tam kvadrat öyrənmək ən gözəlidir. Mən nə edəcəm? Yazacağım x kvadratı, buradan bir tam kvadrat ayırıram bu ilk ikisindən. Yazıram belə. X kvadratı üstəgəl 6-nı yazıram 2 vur x vur 3. Çatışmayan tam kvadrat üçün 3-ün kvadratıdır. Üstə gəlinsin. Y kvadratı çıxılsın. İndi bu hissəni yazıram. Bu hissədə yazıram nə? Bu hissəni də yazıram belə. Y kvadratı çıxılsın. 2 vur. Y vurulsun 6. Çatışmayan bir dənə 6-nın kvadratıdır. Sonra mən özümdən 3-ün kvadratı və 6-nın kvadratı əlavə eləmişəm. İndi bunları çıxmalıyam. 3-ün kvadratı çıx 6-nın kvadratı. Və çıx 4 misalın özündə. Bərabərdir nəyə? 0-a. Mən ilk üçünü diqqətlə
baxsam görərəm ki, bu mənə verir x üstə gəl 3-ün kvadratı. Sonra digər 3-ünə baxsam, görəcəm ki, bu mənə verir y minus 6-nın kvadratı. Yəni, y minus 6-nın kvadratı. Və bunların da hər birini, baxın, bu sabitlərin hər birini keçirəcəm hara? 0 tərəfə, yəni sağ tərəfə. Alınacaq belə, 3-ün kvadratı 9, 36, o da 4. Ümumən eləyəcək 49, səhv etmirəmsə. 9, 1 saniyə, 36, bəli, 49 eləyəcək. 49 da 7-nin kvadratıdır deyə, mən bilirəm ki, radius 7-dir. Məndən yəqin ki, radius istəmir. Mərkəzi nöqtənin, çevrənin mərkəzinin koordinatları cəmi. Çevrənin mərkəzi biri budur, əks işarə ilə, biri də budur, əks işarə ilə. Yəni, olacaq belə. Olacaq belə. O nöqtəsinin koordinatları -3, 6. Məndən bunların cəmini istəyir. -3 ilə 6-nın cəmi də eləyəcək 3. Bitdi, getdi. Cavab 3. 48. Keçək 49-a. Bəli, vietlə bağlı həmin hər il düşmə potensialı olan, düşmüş və s. müxtəlif zamanlamalarla demək olar. Demək olar ki, çox tez-tez rastlaşırıq. 49. X kvadratı çıxılsın 6x, üstə gəlinsin 4 bərabərdir 0. Kvadrat tənliyinin kökləri x1 və x2-dir. Olsun. O zaman x1 vur x2 verər mənə 4. Viet teoremindən x1 üstə gəl x2 də verər mənə 6. Mənə də deyir ki, surətdə x1 üstə gəl x2-dir. Məxrəcdə də kök altında x1 vur x2. Çox asan düşün. Bura 6 yazıram. Məxrəcə də yazıram kök altında 4. Bitdi, getdi. 6 bölünsün 2. Buradan da qalır 3. Cavab oldu elə 3,49-da. Bu da 3. Keçək 50 nömrəli sualın izahına. Görək 50 nömrəli sualda nə deyir? 50 nömrəli sualda deyir ki, x kvadratı çıxılsın 11 kiçikdir 0 bərabərsizliyinin ən böyük tam həllini tapın. Gəlin tapaq. X kvadrat çıxılsın 11 kiçikdir 0. Mən bunu belə yazaram. X çıx kökdə 11. X üstə gəl kökdə 11. Kiçikdir 0. Bunun həllərində uşaqlar, yadda saxlayın. Əgər x-ların əmsalları müsbətdirsə və məndən kiçikdir istəyirsə, bunun həlləri elə köklərin arasıdır. Yəni, mənfi kökdə 11 ilə kökdə 11. Bundan da təqribən çıxır mənfi 3 tam. Məndən ən böyüyü istədiyinə görə mən mənfi tərəfdə yox, müsbət tərəfdə axtaracam. 11-dən çıxır təqribən 3 tam 10-2. Bilmirəm dəqiq nə çıxır. Təqribən 3 tam 10-2. Tam həlli istədiyinə görə götürəcəm 3. Cavab olacaq 3,50-də. Bu şəkildə. Keçək növbəti sualımız. Növbəti sualımız olacaq bizim hansı? Növbəti sualımız 51. 51-də deyilir ki, alfa 32 üstə gəl 4n dərəcə bucağı iti bucaq olarsa n-in ən böyük tam qiymətini tapın. İti bucaqdırsa uşaqlar, deməli bu 90 dərəcədən kiçikdir də. Yəni 32 üstə gəl 4n kiçikdir 90 dərəcə. 90 yazıram, dərəcələri yazmıram. 4n kiçikdir 90 çıxılsın 32. Yəni 4n kiçikdir neçə? 58. N kiçikdir 58 böl 4. Bu da nə eləyir o? N kiçikdir 14 tam 2-də 1. N-in ən böyük tam qiyməti məndən 14 tam 2-də 1-dən kiçikləri istəyir. N-in ən böyük tam qiyməti 14. Ümid edirəm hər hansı bir hesablama səhv olmayıb. 52. Ordinat oxunu 0 həmişəki kimi kvadratik tənlikdən funksiya ilə bağlı kvadratik funksiyadan açıq sual gəldi imtahana. Böyük ehtimal ki, mən düşünürəm ki, 9'ların buraxılış imtahanına bu tip bir sual gələcək. Böyük ehtimal deyəndə 99% gələcək bu sual. Ona görə də bunu yaxşı öyrənmək lazımdır. Ən çətinlərini belə. Özü kifayət qədər yaxşı suallar düşür. Yəni elə də sadə suallar düşmür. Deyir ki, ordinat oxunun 0-23 nöqtəsində kəsir. Lap gözəl.
Kvadrat tənlikdə belədir. Y bərabərdir ax kvadratı üstə gəl bx üstə gəl c. 0 23-də kəsirsə x-in yerinə aparıb 0 qoyacağam. Y-in yerinə 23. Yəni 23 bərabərdir. Ümumiyyətlə heç buna ehtiyac yoxdur. Uşaqlar, ordinat oxunu 23-də kəsirsə, deməli elə buradan nədir? S 23-dür. S 23-dür. Və deyir ki, qrafikin təpə nöqtəsinin koordinatları 3, 5 olarsa, təpə nöqtənin koordinatları mən bilirəm ki, 3 bərabərdir, daha doğrusu MN düsturu ilə tapılır. 3 bərabərdir, yazaq belə. 4AC çıxılsın B kvadratı bölünsün 4A. 3 elə burada M olduğuna görə gətirib yerinə qoydum. S-ni də verib mənə 23. Görək nə edirik? Yaxşı. Və bir dənə də yazırıq nə? N üçün yazırıq. 5 bərabərdir mənfi B bölü 2A düsturu da təpə nöqtənin koordinat düsturu. Buradan tapıram ki, mənfi B bərabərdir 10A-ya, B də bərabərdir mənfi 10A-ya. Heç nə. Olsun. Gətirək qoyaq yerinə. 3 bərabərdir. 4 vurulsun, A vurulsun. C-nin yerinə yazıram 23. B-nin yerinə yazıram. Səhvlik eləməmişəm. MN düsturuydu. Yəqin ki, düz yazmışam da. Hər hansısa bir səhvliyim olmayıb. Yaxşı, gəlin yazaq. Çıxılsın. Nöqtələri səhv qoymuşam. Mən də deyirəm, burada niyə böyük ədədlər alınır? Nöqtələri səhv qoymuşam. Gəlin nöqtələri düzəldək. Mən M ilə N-in yerini səhv qoymuşam. Ona görə düz alınmırmış. C bərabərdir 23. C-nin 23 olduğunu qeyd edək. Burada da deməli gətirib qoyacam 5. Burada da qoyacam nə? 3. Alacam ki, B bərabərdir mənfi 6A. Sonra 5 bərabərdir 4 vurulsun, A vurulsun, C-nin yerinə yazıram 23 çıxılsın. B-nin yerinə də uşaqlar mənfi 6A yazıram, yəni onun kvadratı. Bu da eləyir nə? 36A kvadratı. 36A kvadratı. Bölünsün nə? Bölünsün 4A. Elə birbaşa buradan mən ixtisarlarımı aparacam. Baxın, 4'lər getdi, burada qaldı 9. A'lar da getdi, burada qaldı bir dənə bu. Yəni qalır belə. 5 bərabərdir 23 çıxılsın 9A. Yəni 23 çıxılsın 9A alınır da. Bir saniyə. B kvadratı. Bəli, doğrudur. Deməli 9A bərabərdir 23 çıx 5, yəni 18. A'mız da çıxır 2. A'mız 2-dirsə B'miz də mənfi 12-dir. Məndən A çıx B fərqini istəyir. A çıx B. Yəni 2 çıxılsın mənfi 12. Bu da eləyəcək 14. Bu da eləyəcək 14. 52-də cavab 14. Keçək 53 nömrəli suala. Görə çevrə sualında nə deyir bizə? 53 nömrəli sual. Keçən dəfəki çevrə sualı maraqlı idi. Bu dəfə görək nə deyir bizə? Deyir ki, belə bir çevrədir. Bu yenə də öz amplasındadır. Gəlin çevrəni özümüz çəkək. Belə bir çevrədir. Burada belə bir M var. Buradan da bir kəsən bir toxunan çəkilib. Yəqin ki, imtahana bir çevrə sualda bu tip bir sual gələcək. Bu tip bir sual. Təkrar eləmək lazımdır. Burada da bir A var. Yaxşı, 2 kəsişən vətər görürəm. Bir toxunan bir kəsən görürəm. Gəl baxaq. AB-ni verib 6. AB-ni verib 6. BD-ni verib 3. CY-ni verib 3. CY-ni də verib 3. Gəl bunu da yazaq qırmızı ilə. CY-ni də verib 3. NY də deyir
ny də my-yə bərabərdir. Yəni bura bir x-dirsə, burada bir x-dir. Bura bir x-dirsə, burada bir x-dir. Gəlin belə eləyək də. Gəlin belə eləyək. Biz buradan nə taparıq? Əvvəlcə, bax bu YD hissəsi var ha uşaqlar. Bax bu YD hissəsini taparıq əvvəlcə. Amma mən bunu belə yazacağım. Mən bunu ümumən bura bir A desəm, bura bir A desəm, deməli, bir toxunan bir kəsən xassəsinə görə olacaq. AB-nin kvadratı bərabərdir BD vurulsun, yəni çöldə qalan hissə vurulsun tam hissə. Olacaq belə. 36 bərabərdir 3 vurulsun tam hissədə, yəni 6 üstəgəl A. 6 üstəgəl A. Mən buradan elə diqqətlə baxanda A-nın 3 olduğunu görürəm. Çünki 3-ü nəyə vursam 36 eləyər? Əlbəttə ki 12-yə. 12-yə vursam 36 eləyər. Deməli A-mızda 6 üstəgəl A 12-dirsə, deməli A-mız da 6-dır. A-mız da 6-dır. A-mız 6-dırsa, sonra da nə edəcəm? Sonra da mən xətkeşini götürdüm. Sonra da mən nə edəcəm? Baxın. Bu qırmızı elədiyim hissədə kəskin vətərlərin xassəsini yazacağam. Sadə. Yəni x vurulsun x bərabərdir. Daha doğrusu gəl belə yazaq. Uşaqlar qarışdırmasın. Gəl belə yazaq. CY vurulsun YD bərabərdir. NY vurulsun YM. Yəni x 3 vurulsun, bu hissəni də 6 tapdım axı, YD-ni 6 bərabərdir x vurulsun x. Çünki ikisini mənə bərabər verib. Yəni alınır x kvadrat bərabərdir 18, x da buradan çıxacaq 3 kökdə 2. Ümid edirəm hər hansısa bir səhv eləməmişəm. Ümumi yolu belədir. 53. 53 C-ni verib mənə 3. Mən düşünürəm ki, səhv yoxdur. Keçdik nəyə? 54-ə baxaq. 54-də görək nə deyir? Həsənin 13. Həsənin 13. Yusifin isə 7 yaşı var. Yusifin 7 yaşı var. Neçə ildən sonra Həsənin yaşı Yusifin yaşından 1,5 dəfə çox olar? Bilmirəm axı. Deyirəm ki, müəyyən bir x ildən sonra. Onda hər ikisi böyüyəcək də uşaqlar. Bəzi uşaqlar nə edir? Yusifi böyüdür. Həsən elə 13 yaşında qalır da. Bir x qədər zaman keçirsə hər ikisi böyüyür. Və mənə deyir ki, Həsənin yaşı Yusifin yaşından 1,5 dəfə çox olsun. Yəni 13 üstəgəl x bərabər olmalıdır. Yusifin yaşı vur 1,5. 7 üstəgəl x vur 1,5. Bu tənliyi həll etməliyəm. Buradan alınacaq nə? Deməli, buradan alınacaq nə? 13 üstəgəl x bərabərdir. 13 üstəgəl x bərabərdir. 1,5-i vuranda 7 eləyir 10,5. Bu da 1,5x. Sonra nə eləyərəm? Sonra belə eləyərəm. 13 çıxılsın 10,5. 1,5x çıxılsın x. Buradan alıram. 2,5 bərabərdir 0,5x. X də bərabərdir 2,5 böl 0,5. Yəni elə x-i buradan neçə götürəcəm? X-i götürəcəm 5. Deməli neçə ildən sonra? Elə 5 ildən sonra. Sonra deyir, bütün diaqonallarının sayı 9 olan çoxbucaqlının bir daxili bucağını tapın. Uşaqlar, yadda saxlayın ki, çoxbucaqlı ilə bağlı sual, demək olar ki, çox tez-tez sınaqlara düşür. Bu o deməkdir ki, böyük ehtimal ki, imtahanda da çoxbucaqlı ilə bağlı sual düşəcək. Bütün diaqonallarının sayı 9 verir. Mən də diaqonalların sayı düsturunu bilirəm. Yəni sözüm orasındadır ki, düsturları yaxşı əzbərləyin. N vurulsun, N çıxılsın, 3 bölünsün 2. Bu da diaqonal sayı düsturudur. Doğrudurmu? Və bu bərabərdir neçəyə? Bərabərdir 9-a. Bərabərdir 9-a. Alacam ki, N vurulsun, N çıxılsın, 3 bərabərdir. 9 vur 2, yəni 18
Siz diqqətli olsaz görərsiniz ki, səsim batıb. N'in yerinə 6 qoysam, 6 vurulsun 6 çıx 3, yəni 3 bərabər eləyir 18. Elə buradan N'i görürəm neçədir? 6-dır. Deməli bu neçə bucaqlıymış? 6 bucaqlıymış. Düzgün 6 bucaqlı da ən çox imtahanlara düşəndir. Ən çox. Düzgün 6 bucaqlı ilə bağlı çox düşür. Demək olar ki, həmişə düşür. Bu belə. Və burada 6-ya bərabərdirsə, n 6-dırsa, bizdən bir daxili bucağı istəyir. Mən də avtomatik bilirdim ki, 6 bucaqlının bir daxili bucağı, yəni alfa nə qədərdir? Bir daxili bucağı əlbəttə ki 120 dərəcədir. 120 dərəcədir. Siz bunu hesablayaraq da tapa bilərsiniz. Amma hesablamayın da, yazdım buraya. Əzbərləyin, hazır material kimi olsun beyninizdə. Hesablamaq da olar, yəni mümkündür. Çox əlbəttə ki çox sadə bir qayda ilə hesablaya bilərik. Məsələn, gəlin sizə bir 6 bucaqlı çəkim. Mən də biraz peşəkaram bu 6 bucaqlı çəkməkdə. Uşaqlar, mənə deyir ki 6 bucaqlıdır, düzdür. Belə eləyəcəm də. Bir xarici bucağı tapmaq üçün 366-ya nə edirdim? Bölürdüm. Alıram ki, onda bir xarici bucaq, bura nə qədərdir? 60 dərəcədir. Burada da bir açıq bucaq olduğuna görə avtomatik bir daxili bucaqdır. 180 çıx 60, yəni qalacaq neçə dərəcə? 120 dərəcə. Bu da belə uşaqlar. Növbəti imtahanda hamınıza uğurlar arzulayıram. Bu da sualların izahı. Belə. Sağ olun, sağlıqla qalın.